Tarix boyu arxamızca atılan hər bir daş yaddaşımızda bəlli bir iz bıraxdı. Topuğumuza dəyən yaddaşlardan yaddaşımızı təmizləmək üçün daş altından çıxıb daş üstündə dayandıq. Vətəndaşı qədər möhkəm vətəndaş olmağı öyrəndik. İllərlə düşmən bizlə doğma, qədim torpaqlarımız, Şuşamız arasında bir məsafə yaratmışdı. Biz həmin torpaqlara gedə, havasını uda, suyunu içə bilmirdik. Lakin düşmənin hesablamadığı bir məqam var idi. O bizlə Şuşa arasında, Qarabağ arasında olan mənəvi bağı hesablamamışdı. Fiziki olaraq Şuşa ilə bizim aramızda düşmən məsafə yaratsa da, mənən o məsafəni yarada bilməmişdi. Çünki biz Şuşanı necə xatırlayırdıqsa, Şuşa da bizi yaddaşına məhz o cür həkk eləmişdi. Sıldırım qayaları aşaraq igidlərimizin həmin şəhəri fəth eləməsi məhz həmin yaddaşın hesabına idi. Şuşa bizi qəhrəman, qurucu, vətəninə sevgidə sədaqət əqidəli millət kimi xatırlayırdı. Ona görə də biz onun bağrına ayaq basanda bizi xatırladı, tanıdı və qucaqladı. Qollarını qucaq üçün fəda eləyənlərdən Şuşanın, xarı bülbülün qoxusu gəlir. O qoxu xanın kəndinə qədər yayılır. Ciyərlərimiz təmizlənir. Nəfəs ala bilərik.